Axır vaxtı bir dənə də mahir çıxıb. Yenə türmə, yenə qazamat. Ay burad, ay burad. Yenə türmə, yenə qazamat. Ay burad, ay burad. O düdünsə o bilsin də ya belə əskərlikdən gəlməyim mən az qalır. Mahir mahir adaşını yadına saldı. Qızışdı meydan. Ay can, ay can. Qarasuz da oxuyur namın üçün. Qarasuz da oxuyur aygün üçün. Qarasuz da oxuyur aygün üçün. Eşitsin bütün aləm sevirəm. Bilirəm mən sevirəm. Qalıb o əllərin izləri məndə. Bizlə demək tezdir sən üçün sən dinən. Allah bula boz keçi. Ay qoşa boyunuz keçi. Qar qız gezib dolanma. Pərviz o vaxt qızlarla oynayardı. Ay uzun saz qara göz. Ağıllı qıqlan mənim. Gəl əlif bağlı. Ağaç səni yandırıb yaxsın desin. Qoy sinəsinə medalını taxsın desin. Kesini deyinsən sənə baxsın desin. Ay pipiyi qal qoru. Göstərməsən qoru. Sən de tezdən durursan. Kışqırıb banlayır. Bir iki kəlmə də kriminaldan deyil. Maraqlıdır türmə həyatı dostum. Türmə sevmir qazamatı dostum. Xoruzdan sonra kriminal deməzlər. Malı mala qatma axmaq köpək oğlu. Mən sənə seçmişəm dağ köpək. Öz aramızdır Rəşad mənə düz deyir. Kül səni şair başı var. Kül səni şair başı. Üstü peydan bana lay. Yaxşı bir ay. Bu laf papir olmadı evvela. Meymuni oldu.